Onun sesinde, ifasında da unudulmaz bir hava səslənəcək. Mirzə Canı sözlər də elə unudulmaz olacaq. Başına döndüyüm toy adamları, siz de deyin toya gelen oynasın. Meydan sizin. Başına döndüğüm toy adamları, siz de deyin toya gelen oynasın. Adını demirəm eldən ayıbdır. Adını demirəm eldən ayıbdır, filan kəsin kızı filan oynasın. Duman gelip dağ başını bürüdü. Yar qəhrin çəkməkdən canım çürüdü. Hə, bu məclisdə əyləşənin biridir. Yaşmağın altından gülen oynasın.
Ben bu dertlere de salan oynasın yeri ceylanım, yeri terlanım ben kazanalım. Şəmşir Hüseynəm eylərəm fəqan, yaş yerinə didələrim tökər qan. Həm şirindir, həm gözəldir, həm cavan, məni bu dərdlərə salan oynasın. Məni bu dərdlərə salan oynasın. Ustadlara rəhmət, sizlərə can sağlıq. Çox təşəkkür edirəm, var olasan. Şübhəsiz ki, Sumqayıtdan bu səsin sahibi oxuduğu zaman və televiziyadan səslənəndən sonra İfa Laçın Qubadlı dağları dedi ki, o bu torpağın oğludur. Günün birində gəlsin bu gül çiçəyin arasında, bu gözəlliklərin arasında toy düyünlərdə iştirak eləsin. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, Allah amanında.